Burak Ündelen çay su ambarıdır. Uzun iller düşmenin elindeydi. Uzun iller biz bu sudan mahrum idik. Şimdi 2. Qarabağ müharibəsindən sonra artık bizim elimizdədir ve Azerbaycan xalqının maraqlarına bundan sonra xidmət edəcək. Bu su ambarı Ulu Öndər Heydər Əliyevin göstərişi ve təşəbbüsüyle 80-ci illərin əvvəllərində inşa edilmişdir ve bunun əsas məqsədi Füzuli rayonunun kənd təsərrüfatının inkişafı idi ve minlərlə hektar torpaq bu ambar vasitəsilə suvarılırdı. İndi biz vətən müharibəsindən sonra həm su qovuşan su ambarını nəzarətə götürdük, həm köndələn çay su ambarı bizim əlimizdədir və artıq bu ambarların gələcək istismarı ilə bağlı müvafiq göstərişlər verildi. Bütün azad edilmiş torpaqların su mənbələri xəritəsi hazırlanıb. Bütün bizim su ehtiyatlarımız, çaylarımız, göllərimiz, su ambarlarımız, bütün bu bizim sərvətimiz indi bizim əlimizdədir. Və bu sudan səmərəli şəkildə istifadə etmək üçün, yeni kanalların çəkilməsi üçün və köhnə kanalların bərpası üçün artıq vəsait də ayrılıb, müvafiq göstərişlər verildi və geniş proqram icra edilməyə başlamışdır. Köndələn çay su ambarına mən bir müddət bundan əvvəl heyət göndərmişdim. Bu ambarın vəziyyəti araşdırıldı və həyat bu bölgəyə qaydandan sonra əlbəttə ki, bu sudan biz istifadə edəcək. İşğal dövründə mənfur düşmən bizi sudan məhrum etmişdi. Sərsəng su ambarı, su qovuşan su ambarı düşmənin əlində olduğu üçün 100 min hektar torpaq susuz qalmışdır. Və bir neçə rayonda su təminatını yaxşılaşdırmaq üçün yüzlərlə subarteziyan quyular qazılmışdır. Ağdam, Tərtər, Bərdə, Yevlax, Göranboy və digər rayonları Tərtər çayın suyundan məhrum idi. İndi isə mənə bu yaxınlarda verilən məlumata görə vətən müharibəsindən sonra 30 mindən çox hektar sahəyə su qovuşan su ambarından su verilməyə başlamışdır. Eyni zamanda Ağdam rayonunda Xaçınçay su ambarı da bizim nəzarətimizdədir. Azad edilib işğaldan və o su ambarı bu su ambarından həcm baxımından daha böyükdür. Bütün bir daha demək istəyirəm ki, bizim su ehtiyatlarımız araşdırılır, təhlil edilir və bizə böyük üstünlük gələcəkdə verəcəkdir. Biz doğma torpaqlarımıza qayıtmışıq, Füzuliyə qayıtmışıq. Köndələn çay su ambarı bizim əlimizdədir və əbədi bizim əlimizdə olacaqdır.